tərəfdə. Hökmdə yəqin ki, hamınızın adları yazılıb. Hamınızın adlarının da yəqin ki, böyründə məhkəmə hökmündə yazılıb. Ki, sizlərə də inisiyan nə qədər məbləğ ödənilsiniz, düzdürmü? Adı yazılmayan var o ölkədə. Var idi oğlum. Var yazır mən deyirəm ki. Qardaş işə baxın bir. Deyirəm ya bir axıra qədər. Suala cavab verin ki biz sizə istiqamət verə bilərik. Məhkəmənin hökmündə hamınızın adı yazılır və nə qədər ziyan dəyməsi yazılır. Düzdürmü? Və orada bir dəqiqə bir dəqiqə. Orada bir qardaşım 5 il baxılmır işə. Yəni məhkəmənin hökmündə yazılan rəqəmlə. Məhkəmənin hökmü də bizi qane eləmir. Bizi qane eləmir. Bir dəqiqə bax. Mənim elimdə yarışdı 30 min. Mən 10 minimə tanıyır, 30 min tanıyır. O kimi məhkəməyə başa düşdü. O məhkəməyə üstündən narazı olur. Məhkəmədən də narazı olur. Məhkəmədən dedi ki, biz işə baxmırıq. Apellyasiya şikayəti verdiniz, nə qərar qaldı? Heç nə, heç nə, heç nə. Şəxsən mən ərizə verdim, bir qərar vermədi. İllərlə gedirək məhkəmə gedər. Şikayətlərə qurabilirsiniz. Belə başa salaraq, belə başa salaraq sizə. Gəlin məhkəmə hökmündən şikayətə, bu resmi. Yalnız yuxarı məhkəmə var. Və dəymiş ziyanın ödənilməsi məsələsi var. Dəymiş ziyanın ödənilməsi məsələsi ilə ədiyyət. Siyasət aparatına gedirik, biz anca eləməliyik qarşıdırmadır. Xeyr, biz ona rəhbərin danışdıqlar. Qəbul şöbəsinin içində. Xeyr, qardaş. 5 nəfər. Sonra məruzə eləyəcək rəhbərliyə. Rəhbərliyə qəbul edir. Qardaş, 5 ildir ötür-ötür oyununla oynayırıq. 5 ildir qəbul edirlər də 5 nəfər, 3 nəfəri. Nə qədər ötür-ötür oyununla? Dedi ki, Nemət, müraciətinizi ver. Müraciətinizi ver. Biz sizə yəni sözümüzü deyək. Müraciətinizi ver. Qardaş, bir dəqiqə. Qəbul eləmir. Məllim. Bizi qəbul eləmir. Yox, qardaş, 5 dəfə qardaş. Yox, heç birisi quruma biz getmirik. Bizi prezident qardaş. Gedirik prezident aparatına. Onca prezident qəbul eləmədi. Bəs sonra. Hamısı qəbul eləmədi. Haqqımızı tələb edir. Görək, görək. Getməyin. Allah sağ olsun. 5 nəfərdir, 5 nəfərdir. Sən də qəbul et. İcazəmi almışam. Dedim ki, nə icazəm? O icazə vermir. Mən başa düşmürəm. Bəs nə? Ara çatdıraq səsi. Sənə çəkmirik. Bizi öldür. Sən çəkmirik. Sən gələcəksən. Sən gələcəksən. Jurnalist onsa gələcək indi. Yaxşı, özümüzü çəkəcəm. Deməmiş, deməmiş. Deməmiş qadağandı. Mən deyib çəkirəm. Biraz saçlı bir danışıq.